Peşə təhsil müəssisələrinə sənəd qəbulu başladı. Qəbul ümumi və ya tam orta təhsil bazasını bitirən şəxslər üçün də nəzərdə tutulub. İmtahanlar 66 müəssisədə 127 ixtisası olmaqla 23340 yer üzrə aparılacaq. Bu il ilk dəfə olaraq peşə təhsili müəssisələrində axşam qruplarında tədris təşkil olunacaq və yeni tədris ilində peşə təhsili müəssisələrində daha hansı yeniliklər tətbiq olunacaq sıradakı süjetdən biləcəksiniz. Peşə təhsil almaq istəyənlər portal.edu.az platformasında qeydiyyatdan keçərək peşə təhsili müəssisələrinə elektron tələbə qəbulu xidməti vasitəsilə müraciət etməlidirlər. Sənəd qəbulu avqustun 12-sində saat 18:00-da başa çatacaq. Prosesdə iştirak edən şəxslərə maksimum 5 ixtisas üzrə seçim imkanı yaradılır. Qəbul ərizəçinin attestatında göstərilən müvafiq fənlər üzrə qiymətlərinin orta balı əsasında həyata keçirilir. Bu il ilk dəfə peşə təhsili üzrə axşam qruplarına da qəbul nəzərdə tutulur. Həmin qruplara 920 plan yeri ayrılıb. Əsasən artım təqribən 12% dövlət büdcəsinə hesabına formalaşan qruplarda aparılır. Eyni ilə ödənişli ixtisaslar üzrə də biz qəbulu artırmışıq. Amma burada faiz gördüyünüz kimi artım faizi nisbətən aşağıdır. Bu da keçən illərdə müraciətlər və yerlərin dolması əsasında proqnozlaşdırılır. Peşə təhsili üzrə Dövlət Agentliyinin rəsmisinin sözlərinə görə 2026-cı ilə qədər 8 yeni peşə təhsil mərkəzinin yaradılması planlaşdırılır. Gələn il Lənkəranda yeni peşə məktəbi açılacaq. Mövcud peşə təhsil müəssisələrinin infrastrukturu və maddi texniki bazası gücləndirilir. Buna misal olaraq biz son illərdə Bakıda, Qəbələdə, Bərdədə açılan yeni təhsil müəssisələrini göstərə bilərik. Eyni zamanda qarşımıza gələn illərdə Cəlilabad, Sumqayıt və bir çox digər rayonlarımızda açılacaq yeni peşə təhsil müəssisələrini qeyd etmək lazımdır. Avqustun 2-sində peşə məktəblərinə direktor və direktor müavinlərinin də işə qəbul imtahanı keçiriləcək. 22 rayonda direktor, 29 rayonda isə direktor müavinlərinin işə qəbul üzrə elan verilib. Bununla bağlı peşə təhsil mərkəzinə 790-dan çox müraciət daxil olub. 1200-dən çox müəllim isə tədris prosesində iştirak üçün sənəd verib. Ceyhun Kərəmov deyir ki, peşə təhsilində tətbiq edilən dual proqram həm yeni müəllimlərin tədrisə cəlb olunmasında, həm də tələbələrin işlə təmin edilməsində böyük rol oynayır. Dual təhsil konsepsiyası ümumilikdə yeni bir yanaşmadır Azərbaycan təhsil sistemi üçün. Bu imkan verir ki, tələbə təhsil aldığı ilk aylarda təhsil müəssisəsində baza bilikləri aldıqdan sonra artıq ikinci aydan etibarən iş yerində fəaliyyətlə məşğul olsun. Bu, bizə ilk növbədə şərait yaradır ki, müəllimlərimizin və yeni müəllimlərin peşə təhsilinə cəlb edək. 2023-2024-cü tədris ilindən etibarən Türkiyə ilə Azərbaycan arasında peşə təhsili üzrə əməkdaşlıq həyata keçiriləcək. Tələbələr Bakıda tekstil, Qəbələdə xidmət ixtisasları üzrə Türkiyə təcrübəsindən yararlanacaqlar.